Həqiqətən də çox bir gözəl evin təqdimatındayam. Bu gün bu ev demək olar ki, satılacaq. Təmir incə yekunlaşdı. Əvvəl çəkib təqdimat eləyirdik, amma təmir artıq indicə yekunlaşıb. Biz çəkib ilk təqdimat eləyirik ki, təmir yekunlaşandan sonra. Həyətində bu tikinti materiallarının qalıqları qalıb, hal-hazırda təmizlik işi gedir gördüyünüz kimi. Biz öncədən çəkib göstəririk ki, bu ev satışda qalmayacaq. Şəxsi ev olub, sadəcə indi təmir olunub, satışa çıxıb, yerdən kürsülü hər yan tərəfə, hər iki tərəfinə keçmək olur, arxa tərəfinə keçmək olur və həyətyanı sahəsinə 3 maşın ard-arda daxil olur və qapının çölündə də bir maşınlıq ərazisi var. Həyətində belə bir sükrandır. Hər bir tumbada işıqlanmasına kimi mövcuddur. Xatırladım ki, kupçalı evdir, dövlət ipotekasına da yararlıdır. Daxil olaraq evimizin sahəsinin təqdimatına vaxt itirmədən pəncərələr dəmir barmaqla mühafizə olunub. Belə bir eyvan hissəsi var. Kombi üçün bu hissədə yer ayrılıb və rahat şəkildə burada oturub çayınızı içə bilərsiniz, həyətə də otura bilərsiniz. Heç bir tərəfdən həyəti pəncərə baxmır. Belə bir bizi dəhliz qarşılayır. Otaqlara bölgü dəhliz vasitəsindəndir. Sol tərəfdə işıqlı geniş mətbəx yerləşir. Mətbəxin ölçüləri böyükdür. Burada yataq otağı, pəncərələr öz həyətyanı sahəsinə baxır. Burada yataq otağından birincisi, bura sonuncu yataq otağıdır. 2 yataq otağı, qonaq otağı, mətbəx, sanitar qovşağından ibarətdir. Sanuzel və duşkabinası kimi yer ayrılıb. Start və qiymət 79 min manat. Abşeron rayonu Masazır qəsəbəsi 6 nömrəli məktəbin yaxınlığında şəxsi ev, qoşadaş oturuşmuş ev. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz.